Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsində Respublika Xəstəxanası ilə üzbəüz yeni inşa olunmuş binada 3 otaqlı təmirsiz mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlakları haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Abbas Mirzə Şərifzadə küçəsində 20 yanvar metrosuna piyada 2 dəqiqəlik məsafədə ilk öncə də bildirdiyim kimi Respublika Xəstəxanası ilə üzbəüz yeni inşa olunmuş 11 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 100 kvadrat olan 3 otaqlı təmirsiz, yəni padmayak mənzildir, təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. İlk öncə onu bildirim ki, mənzil yel çəkəndir. Hər iki tərəfə baxışı mövcuddur. Bina tam hazırdır. Qazı, suyu, işığı çəkilibdir. Liftləri işlək vəziyyətdədir. Dəyərli izləyicilər, əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Videomuzu sonadək izləyin ki, həm mənzil sahibinin əlaqə nömrəsini, həm də qiymət haqqında məlumatınız olsun. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Abbas Mirzə Şərifzadə küçəsində, Respublika Xəstəxanası ilə üzbəüz, İnşaatçılar metrosuna piyada 10 dəqiqəlik məsafədə, 20 yanvar metrosuna isə 2-3 dəqiqəlik məsafədə yerləşən yeni inşa olunmuş 11 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 100 kvadrat olan qanuni 3 otaqlı təmirsiz, yəni padmayak mənzildir, təcili olaraq satışa çıxarılıbdır. Hal-hazırda mənzil sənədi müqavilədir, amma çox yaxın vaxtlarda qupça verilməsi də gözlənilir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Dəyərli izləyicilər, bu mənzilin qiyməti 230 min manatdır. Real alıcı olarsa aşağı yeri də var. Mənzil sahibinin əlaqə nömrəsi 055 555 51 56. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.